Bir qayda olaraq Amerika Birləşmiş Ştatlarında qasırğaları qadın adları ilə adlandırırlar. Amma Ermənistanı yıxacaq bu dəfəki qasırğa kişi adı daşıyır və deyəsən, daha güclü olacaq. Çünki bu ölkənin 2-ci Qarabağ müharibəsində Azərbaycana qarşı istifadə etdiyi satışı qadağan olunan İskəndər M raketi artıq dünya mediasının gündəmindədir. Türkiyənin İhlas Xəbər Agentliyi, Haber Global, Ankara Masası, Haberlər və digər nüfuzlu saytlarında dərc olunmuş informasiyalarda qeyd olunur ki, araşdırma zamanı raketin İskəndər M raketinin qalıqları olduğu müəyyən edilib. Aparılan tədqiqat zamanı raketin üzərində olan 9M723 indeks kodu yoxlanılıb. Xəbərlərdə o da qeyd edilir ki, raketin uzunluğu 7 metr 23 santimetr, diametri isə 920 millimetrdir. İnformasiyalarda Ermənistanın sabiq Müdafiə Naziri Movses Akopyanın Qarabağ müharibəsində İskəndər raketindən istifadə olunub, lakin hara atıldığını deyə bilmərəm sözləri yer alıb. Ukrayna mətbuatı da İskəndər M mövzusunu gündəmdə saxlayıb. Ukraynanın Ukraine Forum Dövlət İnformasiya Agentliyi, BBC Ukraine, Gordon və digər nüfuzlu sayt və nəşrləri o cümlədən One Plus One Inter telekanallarının reportajlarında qeyd edilir ki, 2-ci Qarabağ müharibəsində Ermənistan Azərbaycanın işğaldan azad edilmiş Şuşa şəhəri istiqamətinə İskəndər raketi buraxıb. Xəbərlərdə İskəndər raketinin qalıqlarını əks etdirən fotolar da yer alıb. Ukrayna mətbuatı həmçinin jurnalist hərbi müxbir Roman Başqalanın İskəndər M mövzusu ilə bağlı sosial şəbəkə hesabında yazdığı şərhinə də geniş yer verib. Gürcüstanın 24 News, Reportiori, Kvira, Interpress informasiya portalları yazır ki, Azərbaycan ərazisinə atılmış İskəndər M raketinin qalıqları Bakıda nümayiş etdirilib. Qeyd olunur ki, raket tam partlamayıb, onun müəyyən hissələri böyük ərazidə səpələnib. Mina Təmizləmə Agentliyinin əməkdaşları bir-birindən xeyli məsafədə raketin qalıqlarının aşkar olunduğu 4 ərazi müəyyən ediblər. Açıq mənbələrdən əldə edilən məlumata görə Rusiya Ermənistana İskəndər M raketinin sadələşdirilmiş variantı olan 280 kilometr məsafəyədək uçan İskəndər E raket kompleksi verib. Bununla müqayisədə İskəndər M raketi daha çox dağıdıcı qüvvəyə malikdir və 500 kilometrədək məsafə qət edə bilir. Azərbaycanın Şuşa şəhəri istiqamətinə atılan İskəndər M raketi ilə bağlı Rumıniyanın Redaktiya Info, News 24 Hours, Qırğızıstanın Golden Bridge News, Albaniyanın Atagov, Çilinin Infogate informasiya saytlarında da xəbərlər yayımlanıb. Bu informasiya mənbələrində Rusiya mediasına və rəsmilərinə istinadən qeyd olunur ki, Rusiya Ermənistana İskəndər M raket kompleksi verməyib. Həmin saytlarda bildirilir ki, bütün bunların fonunda maraqlı sual yaranır. Əgər Rusiya Ermənistana İskəndər M raket kompleksi verməyibsə, Şuşada həmin raketin qalıqlarının tapılması necə izah oluna bilər? Xəbərlərdə deyilir ki, məsələyə Rusiya Prezident Administrasiyasından münasibət bildirilib. Bölkənin administrasiyasının yaydığı məlumatda qeyd olunub ki, Qarabağda münaqişə zamanı İskəndər raketlərindən istifadə olunmayıb. Lakin martın 15-də Şuşa ərazisində bu raketin qalıqlarının tapılması ilə bağlı sual hələ də açıq qalır. Qeyd edək ki, bir neçə gün əvvəl Birləşmiş Ştatlar, Böyük Britaniya, Litva və İndoneziya mətbuatında da Şuşaya atılan İskəndər raketi müzakirə mövzusu olub. Hərbi ekspert Ramil Məmmədli Ermənistanın bütün beynəlxalq qanunlara zidd olaraq Azərbaycanın mülki əhalisinə qarşı qadağan olunmuş silahlardan istifadə etdiyini, bu cinayətin pik nöqtəsinin isə İskəndər M-in atılması olduğunu deyir. İkinci Dünya Müharibəsindən sonra dünya müharibə qaydalarında belə bir dəyişiklik edildi. Haqa hüququna görə taktik raket komplekslərinin insanların yaşadığı yerlərə ümumiyyətlə o tipli silahların istifadə olunması qadağandır müharibə vaxtı. Ermənistan isə müharibənin başladığı ilk gündən bu haqa hüququnun heç bir müddəasına əməl etmədi. Ümumiyyətlə yazılmış və yazılmamış müharibə qaydalarına əməl etmədən Azərbaycana və azərbaycanlılara qarşı bir-birinin ardınca hərbi cinayətlər törətməyə başladı. Bu hərbi cinayətlərin kulminasiya nöqtəsi, pik nöqtəsi isə əlbəttə xarici mətbuatın yazdığı kimi Şuşaya atılan İskəndər raketidir. İskəndər M raketinin imkanlarına gəlincə, əlbəttə bu raketin imkanları genişdir. Müasir dövrdə, 20-ci əsrdə nüvə başlığı daşıyan ən effektiv orta mənzilli raket kompleksi hesab olunur. Bu raket kompleksi Elbrus R-17-ni əvəz etmək üçün
Elbrus 60-70-ci illərin istehsalıdır. İskəndər isə 80-ci illərdə konstruktor bürolarında yaradılmış, 90-cı illərin sonları artıq istehsalına başlanılmış bir raket kompleksidir. Və bu, həmin o Elbrusun, R-17'nin davamı olaraq onu əvəzləmək üçün yaradılan bir raket kompleksidir. Nüvə başlığı daşımaq imkanına malikdir. Orta mənzilli raket kompleks, taktik raket kompleksi sayılır, yəni yer-yer tipli raket kompleksi sayılır. Əsas təyinatı, hərbi təyinatlı əraziləri məhv etmək, zərərsizləşdirmək üçündür. Lakin Ermənistan tərəfi ümumiyyətlə, bu məsələlərin heç birinə, bu hüquq qaydaların heç birinə əməl etmədi və İskəndər raketindən də istifadə etdi. Xatırladaq ki, martın 15-də Mina Təmizləmə Agentliyinin əməkdaşlarının işğaldan azad edilmiş Şuşa şəhəri və onun ətrafında həyata keçirdiyi minadan təmizləmə tədbirləri zamanı böyük dağıdıcı gücə malik İskəndər M raket kompleksinin qalıqlarını tapıb. Həmin qalıqlar aprelin 2-sində Bakıda nümayiş etdirilib.